Praqadan salam. Axır ki, uzun müddətdir gəlmək istədiyimiz bir yerdəyik. Dəhşət yaxın deyil Praqaya. Bilmirəm dəqiq, amma məncə minimum bir 7-8 saatlik yoldur Lüksemburqdan. Bundan əvvəlki vloglara baxmışsınızsa, birinci Budapeştə gəlmişdi, oradan Viyenaya keçdi və dünən axşam Praqaya gəldik. Dünən çox yorğun uydum, amma yenə də təcili otaq tur elədim. Ona görə də indi sizə qaytarıram dünən axşama, sonra bugünə davam edəcəm. Həmişə kimi otağa tamamilə yerləşmədən otaq turu çəkmək istəyirəm. Girən kimi burada qəşən şkaf var. Burada qəşəng ona görə deyirəm ki, bu arada yəni adi şkafda çox geniş, çox rahat və boldu. Burada belə bir seyf var. Burada ayaqqabı məhsulları. Burada ütü var. Bu arada axşam qalmışıq. Ona görə otaq çox qaranlıqdır. Bura hamam. Hamamı çox bəyəndim. Çox təmizdir. Burada duş hissəsi. Belə. Burada bir TV. Çay üçün. Buna çox sevəndə buna ehtiyacım var idi. Bir ki, not almaq istəyirəm. Bura belə bir su qoyublar içməyə. Yaxşı qiymətində yazıqlar. Bu da Çexiyanın valyutası. Çünki dünənki Viyenadakı, yəni oteldə yazmamışdılar. Bu da belə. Ətraflı məlumatı sabah yorğun olmayanda verirəm. Unutmadan otelin qiymətini də demək istəyirəm ki, 2 gecə üçün 216 euro ödədi. Bu arada check-in eləyən vaxtı 216-dan əlavə City Tax da verdi. Açığı dəqiq yadımda deyil artıq nə qədər ödədiyimiz, amma böyük bir məbləğ deyildi, 3-5 euro idi bir nəfər üçün. Praq ümumiyyətcə Nazım Hikmət və Franz Kafka ilə çox məşhurdur. Ona görə də şəhərdə gəzdikcə bu detalları çox görəcək. İndi də gedəcəyimiz kafe keçmişdə Nazım Hikmətin gəlib vaxt keçirdiyi bir kafe olub. Hətta divarında da şəkli var və demək olar ki, elə kafenin reklamı da ondan gedir və həm ora görə gedir. Fədət, oyanmamışsan ha, mən də oyanmamışam. Çox kötüm, ayda ölürəm, elə yorğundan küçəyə. Çünki çox uzun gəldik yolu. Məncə şey də yorur adamı, əsas qışda gəzmək. Eynən. Yayda çox rahat gəzə bilərdik buralar, amma yeni il ərəfəsi görmək istəyirdik onu. Christmas. Amma Praqı mən yayda səzdən görmək istəmirəm, bir dənə Viyananı görmək istəyirəm. Bu arada işıq da bərbatdır yəni. Amma hava istəyirdik, görürsən. Hava çox yaxşıdır, hə? Hava ilə bağlı müsbət şeylər söyləyə bilərik. Şəhə fark elədik. Saatı 2.40. Oradan? Ha. Gəldik, çatdıq, sıradayıq. Ha. Mən artıq bitirmişəm, burada pankek var idi. Burada almalı və dondurmalı piroq var. Qayda bitirməyə çalışır. Ən yaxşı yiyən səadətdir. Balıq çünki burada biraz balıq var və çünki önü yemədim. Biraz qiymətləri göstərmək istəyirəm. Biz burada ikinci bunu seçdik səhər yemək olaraq. Bu da var. Burada yemədiyimiz şeylər var, ona görə buradan seçmədik. Burada da biraz şirin olanlar. Burada da kafeler. İstəyirəm kafenin nə qədər uzun olduğunu göstərim. Bilmirəm, içəridə çəkdiyim videodan o aydın görünür ya yox, amma dəhşət uzun idi və yaxşı da əslində çox uzun olmadı, çünki masa dəhşət çox idi. Unutmadan kafe haqqında fikirlərimi demək istəyirəm ki, növbədə maksimum bir dəqiqə gözlədik. O da bizim qarşımızda dayana masaya qədər apardıqları üçün onu gözlədik.
Şokdaydım bu qədər tez olmağına. Çünki bu tiplə məşhur kafeləri həmişə yoxlamağa çalışıram getdiyimiz yerlərdə. Bilmirəm yəni, niyə bu qədər tez oldu, amma ilk dəfə ki, bu qədər asıra göz yerə bir yer tapdıq, oturduq. Servis çox yaxşı idi, yəni çox sürətli idilər. Sifarişi tez verdik, yeməyi tez gətirdilər. Yəni bunlar hamısı bu tipli kafelərdə çox önəmlidir. Adi bir kafedə bəlkə də bunları heç deməzdim. Amma bir iki günlük bir səyahətdirsə və məşhur olan hər yeri görmək və kafelərə getmək planı varsa, belə şeylər önəmlidir. İndi də parkinqdəyik. Çıxanda göstərəcəm bu parkinqi də elə həmin kafe ilə. Üzbəüz bir teatrdır deyəsən, teatr binasıdır və onun altı parkinqdir. Bura çox, Praga çox da güvənli və rahat oluna biləcək bir şəhər deyil bildiyim qədərilə və dünən axşamdan bugünə qədər də gördüklərimizə əsasən. Ona görə də kafedə yemək yediyimiz müddətdə yolun kənarında saxlamışdıq bir saatlik. Sonra elə kafe ilə üzbəüz belə qapalı bir parkinq olduğunu araşdırandan sonra gəldik burada park elədi. Çıxırıq gedək növbəti gəziləcək yerləri görməyə. Rəqs edən binaya gedərkən yolun sağ tərəfində belə bir sərgi gördük, girdik. Artıq çox vaxt itirməmək üçün bu binaları çəkmirəm, amma yəqin ki, Instagramda bu binalardan bir video düzəldəcəm. Ora keçib baxa bilərsiniz istəsəz. Deməli, Praqada digər şəhərlərdən nisbətən daha çox tarixi solunmağı, yəni həm gəzdiyimiz küçədə baxdım, məsələn elə düz qabağında olduğumuzu göstərim. Məncə aydındır nə tiplidir binalar. Bütün bu sıra belə binalardır və belə olmağının səbəbi, yəni binalarda belə bu qədər çox solunmağının səbəbi Hitler buranı bombalamayıb və insanlar şəhər zərər görməsin deyə söhbəti uzatmadan təslim olublar. Ona görə də gördüyümüz heç nə sonradan təmir olunub, rəngləri yenidən əlavə olunmuş şeylər deyil. Necə idisə elədi. Bundan sonraki bütün qış vloqlarında başımı belə bağlayacağım, çünki dəhşət isti saxlayır. Dəhşət soyuqdur, başım ağrıyır soyuqdan. Deməli, İndi gəzdiyimiz küçənin o digər başında rəqs edən binaları görməyə getmişdi. Çünki oturduğumuz kafeyə çox yaxın idi. Təxminən 2-3 dəqiqəli məsafədə idi. Binanın mənası isə qadın və kişini simvol edir. Sol tərəfdəki beli incə olan qadına, sağdakının da yuxarı hissəsi birazca enlidir. Və orada kişi figurunu simvol edən binanın ən üst mərtəbəsinə çıxmaqda olur. Orada çəkmişəm, bilmirəm nə qədər görünür. Orada insanlar da var. Oradan olan mənzərəyə baxmışam, çox da maraqlı bir mənzərə deyildi. Onsuz da hava çox boz rəngdir deyə heç qəşən görünmür şəhər. Binaların rəngləri çox qəşəndir deyə yaxşı görünür. Bilmirəm, dəyərmi ora çıxmağa ya yox, amma biz çıxmadıq. Gedirik Charles körpüsünə. Deməli, biz bu yolun ən sonuna qədər gedəndə rəqs edən evləri gördük, binanı gördük. Burada yuxarıda təpədə Eyfel oxşar bir şey var, orada gedəcəyik. Bura Charles körpüsü və buradan sağ tərəfə də Otanı doğru gedirik. Yəni, hamısı ayaqla gəziləcək yerlərdir. Ona görə də, əgər uzaqdadırsa tutduğumuz ev, ən idealı maşınla şəhərə gəlib, rahat bir yerdə park eləyib buraları gəzmək. Uşaqlar keçən il burada kimi kek alıb yeyiblər, çox bəyənirlər, biz də gətirdilər və özüm ona görə çəkirəm ki, bu hava şəraitində dondurmalı və çiyələyli bir də şokoladlı. Adı dəhşət qəşəng idi. Yerində göstərirəm ki, burdan həm
həmin o astronomik saata doğru gedirik. Bir dəqiqəlik məsafədir. Çox ağlaydım. Buradakı insanların hamısı bayaq bu saatin qarşısındaydı. İndi nəcəbsə biraz boşluqdur. Çünki növbəti zəngə bir saat var. Biz bir dəqiqə ilə qaçırdıq. Amma bu boşluqdan da istifadə edib yaxından çəkmək istəyirəm. Deməli, əsas məsələ bu hissədədir. Üstündəki bürclər yəqin ki, görünür. Bu mavi rəng səmanı aşağıdakı tünd qəhvəyi rəngdə torpağı bildirir. Deməli, zəng çalanda burada nə olur? Sağda və solda iki figur var, yəni ümumi dörd figur var burada və sağ tərəfdəki skeletin əlində zəng var. Saat tamam olanda o zəng çalır, yəni bir növ ölüm saatini xatırladır və digər üç figur başları ilə öz narazılıqlarını bildirirlər sağa-sola fırladaraq. Soldakı iki figurda birinci figurun əlində güzgü var, özündən razılığı simvol edir. Onun yanındakı adamın əlində kisədə pul var, o da ac gözlüyür. Skeletin yanındakının əlində isə musiqi aləti var, o da incəsənəti simvol edir. Və praqalılar üçün bu saat oradan da çox əhəmilidir. Necəsə dayansa, böyük bir fəlakət baş verəcəyini düşünürlər. Bu da buradakı insanların sayı. Valyuta yerində belə bir şey qoyublar. Maksimum dərəcədə insanların aldanmamaq üçün çalışırlar. Yəni demək istəyir ki, ancaq bu kağız pulları qəbul edəyim. Pullarla insanları alırlar. Körpünün həm axşam, həm də səhər necə olduğunu görmək istəyirdik. Ona görə indi axşamına baxırıq ki, sabah artıq bu saatlarda burada olmayacaq yəqin ki. Dəhşət qəşən görünür hələ oradakı evlərin üstündəki işıqlarda fərqli adamsa, fərqli rənglərdədir. Bir də körpünün bu hissəsində belə bir geyt var və giriş-çıxış qapısı kimi sayılır. Yenə yuxudan qətiyyən oyanmadığım günlərdən biri. Çıxdıq oteldən check-out elədi və otelin ətrafını göstərmək istəyirəm. Deməli, otel tam bu istiqamətdə, bu sırada, ortalarda bir yerdədir. Burada KFC var. Orada Starbucks var. Burada Mac var. Turqay gələn dayandığı yerdən sola dönəndə də market var. Çox rahatlamışsınım burada olmağa, çünki hər səhər və axşam gəlib su alırıq. Əslində, Mac-dan da kofi almaq istəyirdik, amma bugün 26 dekabr olduğuna görə 10:30-da başlayırlar işləməyə. Bu da tramvay. Belə. Orada bir kilsə görmüşük, gedirik oranı görək, sonra da şəhərə gedək. Bazarda olan hələr, orqel olan hələr, hamısı sinirəsindir. Özlərinin traikisindir.
Təbii ki, hamısı bağlıdır. Qayıdırıq indi otelin qarşısına, oradan maşını götürək, gedək Petrinə. E-mail yaz. Bildiyimiz şeydi bu. Bu aşağıdaydı ki. Ha, Katedrala Vita. Neyse, yukarıda bu. Wow. Yo, yo, devre, yani o kadar mesafe var imiş ya. Siz piyada getmişdiniz. Biz her yeri piyada gel. Buradan aslında aşağı düşəndə meşənin içiyle gedirsin, çıxırsan onun üstüne. Piyada yolu var. Elə işarələr qoyublar, gördüm yani. Cığırdı. Sadəcə... Maşın yolu. Belə ətrafı geniş boşluq bir ərazidir. Bu qəhvəyi maşında kofi satırlar. Giriş də burdandır. Aşağı mərtəbə bu bayaq çəkdiyim kofi shop olan hissədir. Biletlər də oradan alınır. Bilmirəm burada görünür mü ya yox. Amma burada insanlar var, çıxırlar yavaş-yavaş. Və ancaq pləkənlə çıxmaq olmur, liftlə də çıxmaq variantı var. Sadəcə hərəsinin öz qiyməti var. Normalda 1891-ci ildə tikilib. Belə bir sərgi var imiş, onun münasibəti ilə orada təqdim olunub. 79-da amma bağlandı. 91-də yenidən açılıb. Bu girişin solunda olan bir tabloydu. Burada da yuxarı çıxmaq üçün biletlərin alındığı bir yer. Qiymətlə baxalım. Qiymətlə? Çox pulu. Çox pulu. Valyutalar arasında şoka düşmüş şey artıq. Bu da qiymətlər. Korona? Böylər üçün qiymət neçə evro? 9 evro deyək. 8.95. Uşaqları 6 evro. Həmişə kimi saadət valyuta konvertorumuz. Belə bir kampaniya var. Bu 3 yerə girib gəzmək üçün. Üçünün biletini bir yerdə bu qiymətə. Only 2 crowns, yeah. Down. Yani bu ayrı-ayrı qiymətləridir. Üçünü də bu qiymətə almaq olar 300-ə. Yuxarı mərtəbədə kafe var idi və yuxarıya çıxmaq üçün biletlərini aldığı yer. Oradan aşağı düşdük pilləkənlə. Belə bir yer var. Burada çox qəşəng geyimlər var. Oxuduz buradakıları. Bunlar oxuduz uşaqlar. Aristokratik. Nəyə oxumamışdır? Evet, baxdıq yəni, belə poltonlar. Oxuduq, oxuduq. Deyir ki, replikadır bunlar. Orijinalları deyəsən, Praga muzeyindədir. Hamısı replikadır. Sport stres. Burada da maraqlı bir şey var ki, bunun biri bilyardçı bulur. Sən yəqin ki, o... Bu şey var. Həm yeriyirsən ondan, həm də nəvazətən çıxarsan bu yardımcı. Haa, uşaqlar, bu ilk gələnlərin tərşəsidir, yəni. Belə bir şeydir. İlk dəfə bu Petrinə gələrdir. İlk dəfə gələnlər, yəqin ki, belə bir şeydir. Burada şəkildə də gözlür olar, bizim yanımızdan bir de funibiyor var da, buradan aşağı bu başlama hissəsi var da aktivdir. Sonra... Üç xətti, üçdən qatar xətti var deyirsən. Burada da Eyfel'in köhnə variantı. Real rəngi qırmızıymış. Səadət təklif eləyir ki, qırmızı qalsa daha yaxşı olardı. Yes. Daha özünə məxsus olur. Və belə indir olardı, bu da kopyası da düşür. Onsuz da helə də.
Kırmızı biraz geçen gösterir. Bir de bu evlerin... Kerpeçli. Onun kırmızı kerpeçlerinin herhalde böyle bir şey değil. Kırmızı kerpeçli. Deməli, şəhərə dəhşət yaxın deyil. Biz oteldən hesabladığımıza görə, yəni oradan gəldiyimiz üçün 20 dəqiqə gəldik, çatdıq. Bilmirəm, şəhərdən daha yaxın ola bilər yəqin ki. Maşınsız gəlsək biraz çətin olardı və bu qədər qısa vaxtda həll eləyə bilməzdik. Çünki biraz dik yolları var idi. Böyük ehtimal 1 saata gəlib çatardıq, əgər ayaqla gəlsəydik. Amma maksimum çıxa biləcəyimiz yerə qədər çıxdıq maşından. Və park etdiyimiz yerdən 2-2 dəqiqəlik məsafədə idi. Gəldik, gəzdik, gedirik növbəti yerlərə. Bizə çox maraqlı olmadığı üçün yuxarıya çıxmadıq. Çünki oranı görəcəyimiz mənzərənin eynisini Səadətgil bizə aparacaqlar. Həmin yuxarıdan görəcəyimiz yerlərə. Bu arada maşını da burada park eləmişdik. Qalarda olardı yo. Sağda rezervdir. Solda da. Bunlar mavilərdir. Bu istiqamətdə gedirik Praqa qalasını görməyə. Burada həm bunlar, həm də burada da var. Yəni dəhşət çoxdur bu maşınlardan. Hətta avtobus versiyası da var 2 dənə. Sí, capítulo máximo para que mueve. Lo de aquí. Bu qalaya gedən yolda bu məlumatı da vermək istəyirəm ki, artıq həm Viyanada, həm də burada çox kilisələrə, qalalara girdiyimiz üçün haqqında oxuyanda da həmişə gotik ya da bu necə tələffüz olunur? Barok üslubunda çox gördüyümüz üçün axırda bunu araşdırmaq qərarına gəldik və necə adlandırdıqlarını bu şəkildən biraz başa düşdük. Bu hansı üslubdadır indi? Bu Praqa. Bu da barokdur və barokun necə ifadə edirdi? Yəni necə tanıyırdılar? Buna görə daha çox belə deyək də bəzəkli, çoxlu, məsələn, çox detallı, çox bu şəkillər, nə bilim, heykəllər falan var idi. Bu da bunun özünün işıqlandırılması da, yəni bu burada 18-ci əsrdə qurulub. Bu abidə kimi lampa kimi. Əvvəl qazlamışdı. 19-cu əsrdən başlayaraq 9000 dənə deyəsən içində işıqlandırma şey var, nə var? Məsələ bir şey yazıblar. Yəni rəsmi məlumat deyil, çünki burada o kimsə yazıbdır. Düz olmayacaqlar. Amma yəni yazılana görə hansı ki də məntiqdir. Yəqin ki qazla işləməzindir. Burada bu girişin qarşısında belə bir şey var. 1346-cı ildə necə geyindiklərinə əsasən nə qədər istəsəz pul verə bilirsiniz. İndi geyindirib şəkli çəkdirirlər burada. Sláva královně, sláva brance. Sláva. 12 tamamda burada olmağın ən böyük avantajı bu yürüyüşü görmək idi. Oradan biraz aşağı düşəndə burada bayaq bu yalançı Eyfeldə içəridə gördüyümüz bu qırmızı kərpiçdir bu. Qırmızı nədir bu? Hə? Evlərin üstündəki kərpiçdir. Hə, qırmızı kərpiçli evlər. Kərpiç bu həmin. Nədir? Bilmirəm nədir. Nəysə, qırmızılı evlər və onun sağ tərəfində Praqadakı
ən maraqlı Starbucks. Birazdan bura keçərik, amma hələ ki bu mənzərəyə baxırıq. Qalaya girmək üçün olan sıranı buradan daha yaxşı göstərə bilməzdim yəqin ki, bu bizim qarşımızdakı uzun sıra davam edir belə, oradan fırlanıb, bu tərəfdə də sıra var və giriş buradan. Bayaqki videonu mən buradan dayanıb çəkmişdim, bu tərəfə gəldi və sıra buradan hələ də davam edir, buradan bir kuruq vurub belə yedirlər, dəhşətdir. Minimum bir saat elə sırada dayanmağa gedir və qalanın da əslində qəşən görüntüsü buradan imiş. Bir gün bu qalaya girmək qərarı alsan, səhər 7-8 neçədə açılırsa həmin saatda, hətta ondan bir yarım saatdə əvvəl gəlib dayanaram ki, vaxtında keçim. Çünki bir saatlə belə qurtaracaq sıraya oxşamır. Bayaqdan qalanın digər tərəfində idi. Buradan keçib gəldi arxa hissəsinə. Burada qırmızı rəngdə bir kilsə var. Burada da onun haqqında məlumat var. Deməli, 1981-ci ildə burada belə bir şey tapıblar. Yəni, bu cəsədi tapıblar və tam təmizləyib bunu çıxarıblar. Müqəddəs Lyudmilanın cəsədidir və içəri giriş biletləndir. Girdik, baxdıq. Hündür birisə var, orada dayanaraq bunu gördük. Getmək istədiyim küçə buraydı. Çünki bu səhv eləmirəmsə bu evdə. Burada Franz Kafka yaşayıb. Burada belə bir şey var. Və biletlər də buradan alınır. Qiymətləri də buradadır. Tək problem təkcə ora keçmək üçün bilet yoxdur. Bir neçəsi bir yerdədir və bizim ona vaxtımız yoxdur. Təkcə salsaydılar. Dən çəkir qiymətlərə baxın. Mən aldım belə. Girib soruşmaq istəyirdi, amma bura yazılıb. Təkcə o küçə üçün bilet satılmır. Çox pis. Bu divarın digər tərəfi ilə, küçə ilə gedirdiyi və buranı təsadüfən gördük. Belə bir hissə var burada. Keçmişdə yanğın söndürənlər su ehtiyatlarını buradan eləyirmiş. Ətrafında da marketlər qurulub, o tərəfdə də yeməklər var. Kafkanın evi olan küçəyə girmədi, çünki bilet alırıqsa hamısına girib gəzmək istəyərdik. Nəysə, belə aktivitələri də yerinə yetirmək üçün məncə bir neçə artıq günə də ehtiyacımız var. Ona görə də növbəti səyahətlərimizdə bunları nəzərə alıb, bunları eləyərik. İndi gəlmişik, 2-3 gün öncə terror baş verən universitet var. Onun ətrafında bir yerdə park eləmişik maşını. İndi gedirik, o universitetin qarşısında şamlar düzmüşlər deyəsən. Ona baxıb, oradan da gəzib görməli olduğumuz yerlərə gedəcəyik. Deməli, terror vaxtı universitet tələbələrinin gizləndiyi yer burada gəlib şəkli görmüşsünüzsə, bu hissədəymiş. İndi qabağında da şey var, onların xatirəsinə hələ də nələrsə var, yaxınlaşacaq. Nə, burada da şamlardır. Gedək. Axır ki, hava tamamilə qaralmamış, körpüyə gələ bildik. Saat 4-dür, bu qədər adam var. Burada əsas məsələ nədir? Deməli, bu heykəlin öz rəngi belədir, yəni hava ilə heç bir əlaqəsi yoxdur.
burada iki nöqtə saralıb, o da sürtülməkdən. Burada görürsünüz, bu adamlar əllərini qoyur üstünə. Burada da ora toxunmaq üçün olan sıra var. Nəyəsə uğur gətirdiyinə inanırlar. Burada dua eləyənlər belə var idi bayaq. Yenə bayaqki eyni məsələ. Birinci çəkdiyim o tərəflərdə idi. Oradan biraz qabağa gələndə də bu. Yəni iki nöqtə saralı. Körpünü adamsız ya da az adamlı görməyin iki yolu var. Ya səhər 6-da durub gəlmək, ya da Tom Cruise'un oynadığı bir film var. Hansı ki, bu körpün üstündə qaçır. Orada da bomboşdu və hava qaranlıqdır deyə daha tünt və qəribə görünür. Ya da kinoya baxmaq. İki binanlara. Yenə bir sıradayıq və yenə səhər 6-da gəlinəcək bir yer. O qədər dar küçədir ki... Necədir? Axşam 6. 5-in yarısı. Oyda. Dəhşət. O qədər dardır ki bu küçə. Burada yaşıl işləyir. Hər iki tərəfdən var. Ora süni intellektə qoşurlar. Yəni burası yanır sönür ama çok fazla dayan. Da, məsələn, necə svetofor necə? Buna kırmızı. Bu görünür də yəqin ki, sağda solda divarın oldu. Biraz kök adam keçə bilməz ha burada. Əslində bu yolun başında də restoranın adı yazılmışdı. Yəni bu yolun çıxdığı yer əslində bir kafedir. Dəhşət vardı. Bu qədər. Bu turistik dar küçə məsələsini də həll elədiyimizə görə növbət adresə gedə bilərik. İndi gedirik John Lennon divarına. Deməli, John Lennon 40 yaşında öz fanatları, fanatı, bir fanatı tərəfindən öldürülüb. Əslində, Praqa ilə əlaqəsi nədir? Sadəcə, burada qrafiti sevən biri onun öldürülməsi sonrası gəlib burada divarı onun şəklinə çəkir. Daha sonra başqa qrafiti çəkənlər də bu prosesi davam elətdirirlər. Ona görə də bu divar başdan ayağa şəkildir. İlkin versiya şəkili budur, sadəcə üstünə çox əlavələr olunur. Burada da bir yenə sıra hamı şəkil çəkdirir. Və divar başdan ayağa bu formadadır. Bu arada yeni il ərəfəsi olmağına baxmayaraq buradan çox şey çəkmirəm. Çünki oradan da burada çox vaxt keçirmirik ona görə. Yeməklər, tüstü, yağ yi, biraz bunlar çox sıxıcıdır. Ona görə buradan bir video məlumat yoxdur. Arada bir belə yol üstü keçirik təbii ki. Burada məsələn sasikalar var. Toyuq şişdi onlar. Həbsən, şübiz yaxşı. Kartof bütü. Tərəvəzdə. Badıcan da var. Kabaşki da var. Yolda Azərbaycanlarla rastlaşdı. Bəli, salam. Biz də Azərbaycanlıyım. Mənim o vaxt kəşfələdiyim. Nəyəsə, yəni belə yeməklər var. Maksimum şirniyyat yemək üçün dayanırıq. Çünki qrupun heç bir üzvə buradan yemək yemək istəmir. İki günlük Praqadan bu qədər. İki günə nə qədər gəzilə bilər, samsını gəzdik. Əslində, bəzi yerləri də daha aydın, daha rahat görə bilərdik, amma hava çox tez qaralır. Belə bir şansımız yoxdur.
Ümid edirəm ki, yayda bir neçə günlük gəlib, görmədiyimiz yerləri də görüb, Praqanı tamamlaya bilərik. Biz indi növbəti ölkəyə doğru yola çıxırıq. Bundan sonraki vlog getdiyimiz yer olacaq. Bura qədər baxdınızsa, videonu like eləməyi unutmasa sevinərəm. Bu qədər.